2023-cü ildə aparılan hərbi əməliyyatlar zamanı əlilliyə mənedilmiş şəxslər və şəhid ailələri evlə təmin olunacaq. Prezident İlham Əliyev bununla bağlı Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlilliyə mənedilmiş şəxslərin və şəhid ailələrinin sosial məişət şəraitinin yaxşılaşdırılması ilə bağlı bir sıra tədbirlər haqqında sərancamda dəyişiklik edilməsi barədə sərancam imzalayır. Əməçvi halın Sərhəd Müdafiəsin Nazirliyi yerli icra hakimət orqanlarında yaşayış sahəsinə ehtiyacı olan qismində üç otaq alınmış və 2020-2023-cü illərdə aparılan hərbi əməliyyatlar zamanı Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin, konstitusiya quruluşunun müdafiəsi ilə qədər əlmi mən edilmiş şəxslər və şahidlərin 2021-2025-ci illər ərzində mərhələlərlə mənzil və ya Fərdi evlə təmin edilməsi üçün Azərbaycan Respublikasının prezidenti ilə razılaşdırmaqla tədbirlər planını təsdiq edib, həyata keçirəcək. Qeyd etdik ki, bundan əvvəl Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi yerli icra hakimət orqanlarında yaşayış sahəsinə ehtiyacı olan qismində uçot alınmış və 2020-2022 illərdə aparılan hərbi əməliyyatlar zamanı Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin Konstitusiya quruluşunun müdafiəsi ilə qədər 50 mənilədilmiş şəxslər və şəhid ailələrinin 2021-2025-ci illər ərzində mərhəllələrlə mənzil və ya fərdi evlə təmin edilməsi üçün Azərbaycan Respublikasının prezidenti ilə razılaşdırmaqla tədbirlər planını təsdiq edib həyata keçirməli idi. Beləliklə bu siyahıya 2023-cü illərdə aparılan hərbi əməliyyatlar zamanı Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin, Konstitusiya quruluşunun müdafiəsi ilə qədər 50 mənilədilmiş şəxslər və şahid ələləri daxil edildi